Avqustun 7-sində Yarat Müasir İncəsənət Mərkəzində böyüklər üçün özünü kəşf et adlı ustad dərsləri keçiriləcək. Yaratdan bildirilib ki, özünü kəşf et yaradıcılıq abhavası ilə dolu yeni rəngarəng layihədir. Ustad dərsləri zamanı iştirakçılar gündəlik həyat işlərini kənara qoyub özlərini tamamilə yaradıcılığa həsr edə biləcəklər. Dost və ailə mühitində yaradıcılıq vasitəsilə hisslərini bölüşmək istəyənlər üçün ideal bir fürsət olan ustad dərsləri hər çərşənbə 19 və 21:00 saatlarında keçiriləcək. Dərslər zamanı iştirakçılar bütün ləvazimatlarla təmin olunacaq.